Salam hörmətli izləyicilər, mən Toğrul Ömərov, uşaq cərrahı, tibb elmi növcə fəlsəfə doktoru. Bu dəfə mövzumuz suallar əsasındadır. Ümumiyyətlə, bu çəkdiyimiz videoların belə deyə də, məğzi ondan ibarətdir ki, biz valideynləri maarifləndirmək istəyirik. İstəyirik bütün valideynlər az da olsa, yəni bütün xəstəliklər haqqında bir məlumatları olsun ki, və gələcəkdə bir pasiyentlərində, övladlarında bir problemlər olmasın və onlarsa da öncədən, yəni gecikmədən qarşısı alına bilsin. Ən çox verilən suallar kriptarxizm haqqındadır. Bilirik ki, kriptarxizm emməmiş xaya, emməmiş testis deyilir, yəni xayaların yerində olmaması və bu pasiyentlər doğulanda xayanın emmə prosesi hamiləlik zamanı pozulur. Hamiləlik 3-cü ayından xaya inkişaf edir, 6-cı ayında qasıq kanalına girir, 8-ci ayda xayalığa enir. Və doğuşa qədər artıq bir ay qalmış xaya kisədə olmalıdır. Bu proses pozan səbəblər ananın keçidi stresdir, ananın qidalanmasıdır, xəstəliklərdir, hansısa bir dərmanlardır, hormonal pozğunluqdur ki, bu nəticəsində xaya emmə prosesi pozulur, qalır qarın boşluğunda, qasıq kanalında, bəzən enir, bağlanmır, bəzən ektopik xaya dediyimiz halda gedir, aralığa çıxır, budun içinə çıxır ki, bunlar artıq yararsız xaya sayılırlar. Əgər doğuşda sonra uşağın bir xayası və yaxud hər ikisi yerində yoxdursa və əllənmirsə, yəni nə qasıq kanalında, qasığın çıxacağında əllənmirsə, artıq ultrasəs müayinəsi edərək baxılmalıdır. Yəni doğum evində evə çıxana qədər artıq ultrasəs müayinəsi baxılmalıdır. Xaya harada yerləşdiyi, ölçüsünə görə nə qədərdir, yaşına uyğun ölçüdədirmi? Bunlara baxılmalıdır. Ola bilir ki, xaya qarın boşluğunda qalsın, o əllənə bilməsin, görünməsin UZI-də. Əgər tam yoxdursa xaya, bir xaya. O zaman digər xaya kompensator olaraq çox böyümüş olacaq. Əgər yox, varsa digər xaya normal görünəcək, o biri xaya demək ki, qarın boşluğunda qalıb. Əməliyyat göstərişləri hər zaman deyil. Yəni, ümumiyyətlə doğulandan 6 ay nə qədər kriptarxizm olan xəstələr gözləmək lazımdır və onlara əməliyyat etmək olmaz. 6 ayından 1 yaşın arasında əməliyyat göstərişləridir. Əgər abdomində, yəni qarın boşluğunda qalıbsa, artıq laparoskopik olaraq əməliyyat icra olunur, kəsik açmadan. Qasıq kanalındadırsa, artıq əvvəllər qasıq kanalından kəsib icra olunurdu. Artıq Bianchi metodu var ki, müasir metod xayadan bir balaca xətt olunaraq kəsilir və xaya qasıq kanalından gətirilir, xayalığa tikilir. Və pasiyent ayılır, axşamı gedir evə, gəzir, oynayır, heç bir hissiyyat keçirmir, heç bir narahatçılıq keçirmir. Kriptarxizm əməliyyat olunmaz vaxtında gecikərsə, yuxarıda qalmış xaya öncəliklə istiliyə görə inkişafdan qalar. Bildiyimiz kimi xayalıqda temperatur bədəndən aşağıdır və yuxarıda qalan xaya artıq inkişafdan qala bilər. İkinci növbədə artıq 10-12 yaşından sonra yuxarıda qalmış xaya bəd xasiyyəli şişə çevrilə bilər. Ona görə valideynlər diqqətli olun, öncədən bütün uşaq oğlanlarınızı, evladlarınızı yoxlayın və baxın və normal düzgün ixtisas olan həkimlərə, uşaq cərrahlarına və uşaq oğlanlarına göstərməyi unutmayın. Diqqətiniz üçün təşəkkürlər.